şeyi online həll etdiyimiz bir dövrdə poçtlar öz funksionallığını tədricən itirməyə başladı. Amma heç nə onların tamamilə həyatımızdan çıxmasına səbəb ola bilmədi. Məsələn, ölkəmizdə hələ də bəzi qurumlar məktub və ya müraciətləri kağız formasında tələb edirlər. Bugün bütün dünyada poçt xidmətləri fəaliyyətini davam etdirir, amma necə? Müasirləşərək, məktubları hətta dronlarla çatdıraraq. Azərbaycanda isə poçtlar bir çox hallarda sovet dövrünü xatırladır. Gecikdirilmə, doğru ünvana çatdırılmama və daha nələr. Bəzi kəndlərimizdə isə poçtun adı var, özü yox. Halbuki poçtlara daha çox bu kəndlərdə ehtiyac duyulur. Mövzunu əməkdaşımız Xuraman Məmmədova araşdırıb. Poçtla bağlı çətinliklərimiz var. Buna söz yoxdur. Bundan qabaq da bizim poçtalyonumuz olub bu kənddə. İndi biz küpçala qədər piyada yol qət etməli oluruq. Adi bir işıq pulu ödəmək üçün, qaz pulu ödəmək üçün Qubaya getməli oluruq. Nə qədər məsafə? Məsafə var 8 kilometr. Elə vaxt olur ki, gedirik qonşu kənddə. Yoxdur poçtun sahibi, bağlıdır qapı, Qubaya gedib, bəsələm, qayıtıb gəlməli oluruq. Bundan əvvəllər poçtalyon işləyirdik, kəndə poçt xidməti görürdük. İndi poçt xidməti yoxdur. Qonşu kənddə poçt var, 12 kilometr məsafə var aramızda. Qubanın Ucqar Küsnət kəndinin sakinləri poçt xidmətlərindən istifadə etmək üçün kilometrlərlə yol qət edirlər. Sakinlər deyir ki, nəinki kəndlərdə, rayon mərkəzində də poçt şöbəsi normal fəaliyyət göstərmir. Azərpoçtdan sorğumuza cavab olaraq deyiblər ki, mövcud normativlərin tələblərinə uyğun gəlməyən və poçt şöbəsi olmayan ucqar kəndlərə həmin əraziyə yaxın olan digər poçt məntəqəsi vasitəsilə poçt maliyyə xidməti göstərilir. Tələbli və mövcud qaydalarda nəzərdə tutulmuş digər poçt göndərişləri istisna olmaqla, bütün hallarda poçt göndərişləri poçtalyon vasitəsilə ünvanı üzrə çatdırılmalıdır. Vətəndaşların çoxsaylı müraciətləri əsasında Azərpoçt Məhdud Məsuliyyəti Cəmiyyəti tərəfindən aparılan araşdırmada Quba poçt filialı və tabeli poçt şöbələrində qeyd edilən qaydalara əməl olunmadığı halları aşkarlanıb. Faktlar üzrə Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyəti tərəfindən Quba poçt filialında aparılan müvafiq araşdırmalar yekunlaşmaq üzrədir. Araşdırma bitdikdən sonra qanunun tələblərinə uyğun olaraq müvafiq tədbirlər görüləcək. Bir sıra dünya ölkələrində poçt xidmətlərinin təkmilləşdirildiyi, dronların məktub daşıdığı dövrdə Azərbaycanda poçt xidmətlərində olan problemlər hələ də qalır. Artıq elə dövrdür ki, heç kəs özünə əziyyət vermək istəmir, bir toxunuşla sifarişini edib gözləyir. Çatdırılma isə ideal səviyyədə olmadığı üçün paytaxt sakinləri də bəzi poçt xidmətlərindən gileylənir. Elə məhsullar var ki, onlar ancaq xaricdən postla göndərə bilər, ona görə də ən zəruridir. Yəni. Ölkə daxili daşımalar, yəni, məncə, bizdə o qədər də inkişaf eləmir, çünki balacadır da ölkə. Bəzən doluluq olanda, çox olanda sifarişlər o pandemiya belə sıx vaxtlarında yox. Razı deyim, o indi asan. Poçt xidmətlərindən istifadə edirəm, lakin çox gec çatdırırlar və bu böyük problemlər yaradır. Ona görə də hal-hazırda daha çox özəl xidmətlərə üstünlük verirəm. Xüsusən sənəd göndərmək lazım olanda xarici bir ölkəyə bizim poçtlar 2 həftədən tez göndərmirlər. Bağlamaya ən çox hədiyyə, məsələn paltar, geyim sahəsində ola bilər ki, yəni gec çatdırımı olsun. Bir də sənədlər də, xaricdən sənədlər göndərilən zaman 2 ay, 1 ay, yəni o qədər olur. Mən ən azından sifariş eləyəndə elə olur. Başqalarını bilməm, ətrafımda da var bəzi, ondan da çox hətta müddət tuta bilən bəzi bağlamalar var. Ekspertlər deyir ki, məktub və bağlamaların günlərlə, bəzən aylarla sahibinə çata bilməməsi ünvan məsələsində ciddi problemlərlə bağlıdır. Biz zaman-zaman müşahidə edirik sosial mediada ki, məsələn, elektron ticarət yolu ilə ya daxildən, ya xaricdən alınan məhsullar, mallar, deyək ki, geyim və s. müxtəlif yolu adamlar, müxtəlif insanlar, bu dəqiqə çox sayda insanlar bizdə onlayn mühitdə alış-verişlə məşğul olur və bunlar şikayətlənirlər ki, bağlamalar evə geç çatdırırlar, bağlamalar izləyə bilmirlər. Yəni, deyək ki, bizim qurumlar, kuryer şirkətləri son dövrlərdə mən sizə bir statistika deyə bilərəm ki, bu kuryer şirkətlərinin sayı bizdə 150-200-ə qədər olub. Burada çatışmazlıq halından ibarətdir ki, bu rəqəmsallaşma, rəqəmsal transformasiya ilə bağlı məsələlər var. Deyək ki, son ünvana çatdırmaqla bağlı məsələlər var. Məsələn, bizdə ünvan məsələlərinin özündə problem var. Gecikmənin digər bir səbəbi rəqəmsallaşmanın inkişaf etməməsi ilə bağlıdır. Yəni, sistemi qurmaqla iş bitmir, onu kifayət qədər informasiya ötürə bilməsini təmin etmək vacibdir. Rəqəmsallaşma nəinki vətəndaşa, hətta şirkətlərə vaxt və xərclərinə qənaət imkanı verir.
qanunverici çərçivəsində də bu məsələlərin həll olması doğru olardı. Məsələn, istehlakçıların hüquqlarının qorunması ilə bağlı bir qanunvericilik var. Bu qanunvericilik rəqəmsal transformasiya nöqteyi nəzərindən son 10 ildə inkişaf elətdirilməyibdir. Yəni, bu offline mühit üçün nəzərə tutulubdur istehlakçının hüququ. Amma rəqəmsal mühitimiz var. Son dövrlər, son 10 illərdə bizə rəqəmsal mühit inkişaf verib. Ona görə mən hesab edirəm ki, istehlakçıların rəqəmsal mühitdə hüquqlarının qorunması üçün də ya əlavə bir qanun qəbul eləmək, ya da elə mövcud istehlakçıların hüquqlarına bağlı qanunu biz inkişaf elətdirməliyik. Hazırda ölkənin rayon və kəndlərində Azərpoçtun 1500-ə yaxın poçt şöbəsi fəaliyyət göstərir. Kəmiyyət var, keyfiyyət isə... Poçt xidmətlərlə yanaşı, qeyd etdiyim kimi, hal-hazırda onlayn ticarət platformalarına maraq artdığı üçün bizdə müraciət edən vətəndaşların əksəriyyəti beynəlxalq poçt göndərişlərinin xidmətindən istifadə edirlər və bununla yanaşı Azərpoçt demicədə maliyyə xidmətləri də deməli vətəndaşlara göstərilir. Pul köçürmə xidmətləri, hesabların açılması, kommunal ödənişlərin qəbulu, sığorta və digər ödənişlər müasir tələblərə uyğun işlərin operativ həyata keçirilməsi üçün ölkə daxili poçt göndərişinin daha operativ həyata keçirilməsi istiqamətində bir neçə layihələr həyata keçirilir və bu layihələrdən biri ondan ibarətdir ki, vətəndaşların böyük bir ticarət mərkəzindən sifariş etdikləri hər hansı bir məhsulun 24 saat ərzində Azərbaycan istənilən bölgəsinə çatdırılması təmin olunur. Amma görülən işlərə baxmayaraq araşdırmamız göstərir ki, poçt sistemimiz artıq köhnəlib, müasir tələblərə cavab vermir. Poçtlara tələbat gündən-günə azalır. Lakin bu hal poçtların ləğvini deyil, xidmətlərin daha da təkmilləşdirilməsini, müasirləşdirilməsini zərur edir.